İnans mükəttəsdir. Amma səhv inanc yox. Tələbə universitetdə 4 il, 5 il müəllim tut, uşağa hazırlaşdır, sonra gedib hər hansı bir universitetə girsin, Allah nə verdisə, yığdığı balla və 4 il bununla vaxtında israf eləsin. Və əlbəttə qərar vermə, seçim elməyə xüsusiyyətlərinin itməsi və bir etiketdən ötrüb bacarıqlarının və eyni zamanda zöv qaldığı işlərdən imtina etməsi baş verir. Və özü haqqında seçim eləməyə, qərar verməyə xüsiyyətlərinin itməsi, eyni zamanda bir etiketdən ötrü, 4 il vaxtını boşa verməsi və zöv qaldığı işlərdən imtina etməsidir bu. Hamısı pisəndən gəlir. Oysa ki, bir sual versəydin özvə, hələ universitetə girməmişdən qabaq, mən universitetdə niyə oxumalıyam? dostumun qardaşı universitetdə oxuyur. Neft-qaz mühəndisliyində. Bəs ələ xaricdə oxuyursa, lap ora da gedərəm və bununla 2 il hazırlığa getdim. Və əgər 2 il hazırlıqdan sonra universitetə girəndən sonra həyatın gözəlləşəcəyini, güləcəyini, rahatlaşacağını, hər şeyin super yolda gedəcəyini inanırsansansa, sənə bir ki sualım var. Səncə Həm universitet oxumalıdır, yoxsa universiteti bitirəndən sonra onsuz da həm fəhlə işləyə biləcəy deyib heç universitet oxumamalsan. Fikrin nədir? Əgər belə fikirləşirsənsə, videonun axırında özün qərar verə bilərsən, universitetdə oxumalısan ya yox. Və əlbəttə bu videonu izləyən, hələ universitetə qəbul olmayan dostum, əgər hələ sənin 2 ilin varsa, yəni 9-cu sinifdəsənsə, sən şanslısın. Əgər Berlin qalıbsa, yaxşı ayıldın. Və əgər 5-6 ayın qalıbsa, narahat olma. Məndə də 5-6 ay qalmışdı, amma girdim. 350 bal yığıbdum. Və əlbəttə, əgər 1-ci ilə girə bilməmsənsə, yenə də narahat olma, çünki əgər 1-ci ilə girə bilməmsənsə, 2-ci il 1-ci ildən daha çox şansın olacaq girmək üçün. Yəni sənin hələ hazırlığa getməmişdən əvvəl fikirləşməli olduğun bir neçə vacib şey var. 1-ci olaraq gələcəkdə hansı işi görmək istərdin? Yəni hansı işi görəndə sən daha çox yorulmursan? Yəni zehinsal olaraq o işdən zövq alırsan o işi görəndə. Və ikinci, əgər ağlında hər hansı bir ixtisas yoxdursa və yaxud sən də çox insan kimi polis və yaxud həkim olmaq istəyirsənsə, sadəcə internetə gir və araşdır. İstərsən, araştırmada sənə biraz kömək edim. Sadəcə interneti açasan, internetdə hər hansı bir universitetin adını yazasan, mən Mədəniyyət və Sənət Universitetində oxuduğum üçün ora girəcəm və oradan sənə göstərəcəm. Deməli, universitetə girdikdən sonra universitetdə, universitetin saytında fakültələr bölməsinə girirsən və orada fakültələrdən istədiyinə baxırsan. Əgər hər hansı bir fakültəni anlamasan, həmin fakültəni internetdə yaz və araşdır və həqiqətən bunların içərisində sənin həqiqətən sevdiyin ixtisas və yaxud fakültə ola bilər. Və əgər sən bunları dediklərimi etməsən nə olacaq? 4 il sıxıntı içərisində universitet həyatı yaşayarsan və üçüncü olaraq isə sənin seçdiyin ixtisasın, yəni sənin bəyəndiyin ixtisasın hansı qrupda olduğunu bilməlisən. Çünki o qrupun olduğunu bildikdən sonra o qrupa görə hazırlaşaşsan sən. Hə, gəldi əsas məsələyə. Oxumaq. Bunu da siz eləyində demərəm çünki onsuz da siz eləməlisiniz. Əgər 2 il vaxtım varsa, çox əla bir vaxtı 2 il deyərdim, çünki ilk ili öyrənirsən və ikinci ili onların üzərindən təkrar gedirsən və beləliklə hər şey ağlımda qalmış olur. Deməli, deyiməməli, set, tap, hazırlaş. 3 qayda. Yaxşı, yaxşı. Bəs 2 il əziyyət çəkəndən sonra universitetə girsəm, təsəvvür eləyirdim, bağçalı həyətləri, aşağıdan yuxarıya doğru gedən oturacaqlar. Gəl Damışqadan müəllim. Mən heç vaq lövhəyə çıxmayacağam artıq. Lövhə ilə mən qutardım. Belə fikirləşirsən? Sərt. Və əgər universitetə az balla girmisənsə, əməllə pul ödəməlisən. Və əgər orta balla girmisənsə və ödənişlidirsə, bir az əziyyət çəkəcəsin. Və əlbəttə sənin də universitetin içində olanlar daha çox maraqlandırır. Nələr baş verir o bir universitet binasının içərisində? Orda nə proseslər gedir? Gəldim. Universitet 4 il olur. Əsasən bachelor səviyyəsi 4 il olur və bachelor-dan sonra istəsən master pilləsi üzrə oxuya bilərsən. Master pilləsi əsasən 2 il olur. Amma ixtisasa görə bəzən dəyişə bilər bachelor illəri. Hər ildə 2 semestr olur. Semestr mənası yarım il deməkdir. Və hər semestrın axırında, həmin semestrda keçirilən fənlərdən imtahanlar olur. Bu imtahanlara yaxşı hazırlaşmasan, kəsillərin ola bilər. Bəli, kəsranlaışda burdan çıxarmış oluruq. Əgər hər hansı bir semestrün fənnindən kəslərsən, onda həmin-həmin fənnini bildirib təzədən imtahan verməlisən. Əgər imtahan verməsən, o fən gələcək semestrlərdə ciddi səninə ayaqbağ olacaq. Yəni sənə qızıl məsləhət, qeyd elə. Heç vaxt bir semestrin fənnini digər semestrə saxlama. Yəni bir ilin axırında çalış ki, təmiz gəlib çıxasan, həyəcanlanda, təmiz gəl çıx. Çünki əgər təmiz gəlib çıxmasan, sonra qarşına daha böyük bir problemlər çıxa bilər. Və eyni zamanda hər semestrdəki fənlərdə hərəsinin özünə məxsus qayıb limiti olur. Yəni sən həmin qayıb limitlər boyunda dərsə gedə bilməzsən. İstəsən getmə sənin özündən asılıdır. Amma sənə ikinci bir qızıl məsləhət verim ki, çalış onların heç birindən istifadə etmə. Çünki sənin həmən fənlərdən verilən qayıb limitlərin, əgər onlardan istifadə edəməsən, semestrinin axırında həmən fənddən imtahan verəndə 10 bal olaraq əlavə sənə yazılır. Yəni sənin plusu var və semestr boyu dərslərdə əsasən ola bilər ki, fikirləşəsən bir dərs danışdım, gələn dərsə danışmayım. Onsuz da məni müəllim danışdırmayacaq. Belə eləmə. Hər dərsinin ən azı bir səhifəsini öyrən. Niyə? İmtahan vaxtı hamı dərsə açıb vərəqləyəndə sən sadəcə bir təkrarla bütün işi bitirmiş olacaqsan. Və kimsə kopiya hazırlamaq istəyəndə sən sadəcə stulova söykənib biraz yuxudtacaxsan orada. Və gəldi universitetin olmazsa olmazlarından birinə kollekvumlar. Undəsetdə hər fəndən bir semestr boyu 3 dəfə kollekvum olacaq və bu kollekvumlar əsasən həmən fənlərin hamısı keçiləndən sonra olur. Elə belə ki, bir semestrin axırında olan imtahanlardan əlavə də sənə həmən semestrün içərisində 3 dəfə imtahanlar olur. Semestrin sondakı imtahanına hazırlıq məqsədi ilə və yaxud bilikləri daha da möhkəmlətmək məqsədi ilə olur bu kollekvum və kollekvumun nə olduğunu soruşsanız, Şaban filmindəki "çıkarın kağızları yazılı yapacam" Qaldentət aptları. Nə acı karın? Yazılı yoxlama yapacam. Deyən həmən o hocanın, yəni müəllimin sözlərini yadda sa sala bilərsiz. Və əgər dediyim kimi bütün dərsləri sən danışmağına baxmayaraq hər dərs hamsını bir səhifə oxusan, kollekumlarda hamı kopiya hazırlayanda, hamı deməyək, günahına olmayax o qədər insanın. Çox adam kopiya hazırlayanda sadəcə sən stolva söykənəssən və uxutacaqsan olar. və olmazsa olmazlarımızın üçüncülərindən sərbəst işlər. İl boyu, demişdik, 2 semestr olur və hər semestrdə 5-6 fән olur və hər fəndə bir sərbəst iş verir müəllim sənə, yəni həmin semestr boyu. Yalnız bir sərbəst iş və sərbəst iş adı üstündədir. Müəllim sənə sadəcə mövzunun adını verəcək, necə etməli olduğunu deyəcək və sən sadəcə gedib evdə müəyyən kitablardan oxuyub sərbəst işi edəsən. Və eyni zamanda sərbəst iş etməyində daha çox köməyimizə çatan Mirzə Fətəli Axundzadə kitabxanasına təşəkkürlərimizi bildiririk. Çox köməyimizə çatdı. Çünki əsasən sərbəst işlərdə o kitablardan istifadə edirsən, ən böyük kitabxanadır. Məncə çox gözəl kitabxana. Çünki sərbəst işlərin hazırlanmasında daha çox internet məlumatları kömək eləmir, daha çox kitabxanalara üst düşməğimizi məsləhət görürəm, xüsusən də Axundzadə kitabxanasına. Və sərbəst işlərin bizə plusu 10 bal da əlavə etməkdir imtahan ərəfəsində bizə. Yəni 10 bal, əgər qayd limitlərini istifadə əməlsənsə qəbil limitlərindən və 10 balsa sərbəst işlərdən. Yəni sən 20 bal qabaqdasın. Amma indi universitetin bu qədər çətinliklərini dedim, universitetdən soyutdum bəzilərini. <laughs> Bunu istəmirəm belə olsun, çünki bu sadəcə dediklərim, universitetin gözə görünməyən tərəfləridir. Sadəcə içərisinə girəndə görəsiz bunları. İndi də dedim ki, daha əzimli çalışasınız və eyni zamanda onlardan biləsiniz amma eyni zamanda bunu deməsəm də günah olar. Universitetin öz və yaxşı dostlar qazanmaq, praktik bacarıqlara sahib olmaq, gələcəkdə yaxşı iş təklifləri almaq, yaxşı karyera qurmaq kimi xüsusiyyətləri var. Eyni zamanda sən istədiyin ixtisasın və yaxud peşəninin universitetdə daha mükəmməl formada keçirilməsi formaları var, əlbəttə ki, sən oxusan. Oxumasan, sən dünyanın ən gözlü universitetlərində belə istəyir, Oxford olsun, Cambridge olsun, Stanford olsun, ürəyində istərsə olsun, orada da oxuya bilməyəcəksən. Çünki oxuma həvəsin birinci olmalıdır. Və universitetdə daha çox nelərə sahib olmaq haqqında daha çox bilmək istəyirsinizsə, aşağıda link qoyacam. Oradan girib baxa bilərsiz. Mətn ingiliscə olsa da Google Translate-ə verib onu rahatlıqla tərcümə eləyə bilərsiniz. Narahat olmayın buna görə. Və ən əsası sənin seçdiyin ixtisas, sənin özünün istədiyin ixtisas olsun. Sənin motivasiyanı artıran ixtisas olsun. Yəni sən onun dərslərini oxuyanda sevərək oxuyasan. Yəni dərsləri sadəcə imtahanı keçim deyə oxumayasən. Və ən əsas məsələ, sənə maraqlı olmamalıdır artıq sənin nə qədər vaxtın qalır. Bundan sonraya baxmalısan və unutma, sən imtina etmədikcə uduzmuş sayılmırsan və universitetə girməyən dostum. Narahat olma. Sən istədiyin ixtisas, inan ki, istədiyin peşəni istədiyin yerdə oxuya bilərsən rahatlıqla. Bunun üçün hər hansı bir kurslar var, peşə məktəbləri var. İstədiyin kimi maraqlana bilərsən internetdən, daha sonra gedib oxuya bilərsən. Yəni bunun üçün heç kədərlənməyə dəyməz. Və sonuncu olaraq, oxumağın yaşı yoxdur. İnsan yaşadığı həyatı boyunca, ömrünün sonuna kimi tələbə olaraq qalır hər birimiz. Və indi videonun axırında, videonun başlanğıcında dediyimiz o iki sual var idi, yaddınızdadır? Görəsən, həm universitetə toxmalıdı, yoxsa heç universitetə oxumaq lazım deyil? Onsuz da universitetə oxuyanların hamısı bitirəndən sonra gedib fəhlə işləyir. Sualları. Seçim elədiz. Məncə bunların heç biri değildi və siz bunu başdan bilərdiniz və əminəm ki, ən gözəl seçimi artıq eləmisiniz.